Baxın, hörmətli izləyicilər, bu məhsullar Sultəpədə yerləşən Araz Market şəbəkəsinin dükkanıdır və buradan alınıb. Bu cəmaatın düşdüyü bu vəziyyətdən, bu karantin rejimindən istifadə edirlər. Bu təhlükədən istifadə edib qiymətləri süni olaraq artırırlar. Hətta görürsünüz videoda da, yəni köhnə qiymət üstündə qalıb, üstünə yeni qiymətlər əlavə ediblər. Heç bir yəni səbəb olmadan, əsas olmadan özlərinə süni qiymət artırırlar. Baxsın ölkə rəhbərliyi, baxsınlar, görsünlər bu şeyləri. Bunlar haqqında ciddi ölçü götürülsün. Ciddi nəzarətə alınsın belə şeylər. Cəmaatın bu yəni vəziyyətindən istifadə eləmək olmaz. Ən azından alçaqlıqdır.